Yox, yox. Sofiya, Elizanı oğurlayıblar. Özünüz baxın. Nə? Dayanmalı olacaq. Mütləq dayanmalıdır. Onun ardınca gedəcəyik. O əcrafın ikinci qızıma da zərər vurmasına imkan verməyəcəm. Danış qızıma nə olub? Tanrı xatirinə danış. Onu ancaq azad olduğumu görəndən sonra buraxacam. Aydındır? Səni həbs eləməyə məcburam. Sizin qızınızda şizofreniya olub. Bu sizlik deyil. Bənzərsiz gözəl. 19 fevral. Saat 20-də. Dalğada. Onsuz da mən uduzmuşam. Sən ölməyə qoymaram. Bırax məni. Hər bir həyat dəyərlidir.